Ermənistanın Verev nəşri dövlət gəlirləri komitəsinin keçmiş sədri David Ananyanın Azərbaycanın apardığı xarici siyasətdən narahatçılığını özündə ehtiva edən yazısını dərc edib erməni müəllif yazır. Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində Çinlə strateji tərəfdaşlıq haqqında bəyannamə imzalaması bu dövlətin xarici siyasətinin və regional təsirinin bir sıra aspektlərini nümayiş etdirmiş oldu. Birincisi, bu sənədin imzalanması onu göstərir ki, Azərbaycan beynəlxalq əlaqələrin şaxələndirilməsini və qərb blokundan kənarda əsas geosiyasi oyuncularla əməkdaşlığı aktivləşdirmə niyyətini hədəfləyir. İkincisi, bəyannamənin imzalanmasını daha dərin inteqrasiyanın ilkin mərhələsi kimi təhlil etsək, güman etmək olar ki, Azərbaycan öz təsir dairələrini və iqtisadi əməkdaşlığı genişləndirmək arzusunu ifadə edən BRICS ölkələri arasında mövqeyini gücləndirmək barədə düşünür. Üçüncüsü, regional səviyyədə Azərbaycanın 44 günlük müharibənin nəticələrinin kapitallaşması və 2023-cü ildə qondarma arsaqda baş vermiş hadisələrin, xüsusən də ermənilərin qondarma arsaqdan güya kütləvi şəkildə köçürülməsinə beynəlxalq qınağın olmaması, düşmən ölkənin bölgədəki rolunun və statusunun əhəmiyyətli dərəcədə artmasına səbəb olur. Bunu ancaq beynəlxalq çorluğun təzahürü kimi şərh etmək olar. Bütün bunlar isə bizim səriştəsiz, savaşsız və xalqa zidd hökumətimizin cinayətkar hərəkətsizliyi və yaxud razılaşdırılmış anti-dövlət hərəkətləri pərdəsi altında Azərbaycan rəhbəri uzun illər apardığı pragmatik siyasətin nəticəsi və burada Azərbaycanın keçmişdə və ya indiki dövrdə hansı beynəlxalq dəstəyin olmasının heç bir əhəmiyyəti yoxdur. Bizim vəziyyətimizin faciəvi nəticələri bizim üçün daha önəmlidir. Çünki artıq ölkəmiz əslində regional faktor deyil və onun nəinki müqavimət potensialı, heç bir refleksi belə qalmayıb. Üstəlik, Ermənistan beynəlxalq hüququn subyekti kimi də de-facto sadəcə olaraq mövcud deyil. Bu ilin noyabr ayına qədər beynəlxalq, yaxud şərq və regional tədbirlər də daxil olmaqla müxtəlif tədbirlərin baş tutması gözlənilir. Buna görə də bizim üçün geriyə sayım bu ilin noyabrındadır. Ya birləşib taleyimizin ağası olmağa çalışmalıyıq, ya da bir millət olaraq varlığımızı təhdid edərək dövlət olaraq yox olmalıyıq. Ona görə də əziz həmvətənlər, yay tətilindən zövq alarkən, bu istiqamətdə də düşünməyə vaxt ayırır.